إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. بسم الله الحمد لله وحده والصلاة والسلام على رسول الله أما بعد. Kardeş soruşur ki bir sancak üstünde de ağaç geçirilmiş, neyse düğün salmış bir şey tapılar ve sehre oxşuyor. Bununla ne etmək lazımdır? Ve həmçinin kardeş sehrin artık təsirini görməsinə işarə eləyir. Ve bu barədə İbn Baz rahimehullah'dan soruşublar ve o güzel cevap vermiştir. Ve evvelce sehrin doğrudan da insana təsiri olduğunu hatırladır. Ve burada da Süleyman Aleyhisselam'ın mülkünde şeytanların sehir öğrenmesi ayesini hatırladır. Ve necə ki Harut ve Marut adlı iki melek gelir. Onlar deyirlər ki, onlar heç kimə bu sehri öyrətməzdilər. Və mən yuəlliməni min əhədin həttə yəqulə innəmə nəhnu fitnətun fələ təkfur. Onlar biz bir fitnəyi küfr etməyin deməyincə bu sehri heç kimə öyrətməzdilər. Şeytanlara gəlincə isə fətəəlləmu minhumə mə yufərrəqonə bihi beynil mar və zoci. Onlar onlardan, yəni mələklərdən qadınla kişinin arasını vuran şeyləri öyrəndilər. Yəni pozan şeylərini, onları birbirindən ayıran şeyləri öyrəndilər. Lakin orada Allah Subhanahu taala qeyd edir ki: "Və ma hum bidarin bihi min ahadin illa bi'iznillah." İllə bi'iznillah, Allahın izni olmadan onlar heç kimə zərər verə bilməzlər. Yəni ümumiyyətlə sehrin təsirinin olması həm eşitdiyimiz səmi dəlillərlə, eşitdiyimiz dəlillərlə, həmçinin insanlardan eşitdiyimiz, gördüyümüz təcrübələrlə, yəni bunu hamı eşitib, hamı görüb, hamı bilir. Biz bilirik ki, sehrin təsiri var. İbn Baz rahimehullah da buna işarə eləyir və necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləmi də bir sehrbaz, bir yahudilərdən bir nəfər sehrləmişdi və Peyğəmbər sallallahu əleyhi və səlləm Cəbrail əleyhissalamın işarəsiylə o sehrin yerini bilir və o sehri oradan çıxartdırır. Və ondan sonra o da düğünlər olur və ayələr oxuyaraq o düğünlər bir-bir açılır və o düğünlər açıldıqca Peyğəmbər sallallahu əleyhi və səlləm hər düğün açıldıqca özünü rahat hiss edir və bu cür düğünlü şeylər tapanda onları necə ki İbn Baz başqa bir yəni fetvalarında deyir ki onu açmaq lazımdır və yandırmaq lazımdır üstündə və başqa alimlər də deyirlər ki onu oxuya-oxuya yəni müavizətləri oxuya-oxuya xilas olaraq nəs bunları oxuya-oxuya onu aça-aça onu açmalısan, oxuyuq açmalısan, sonra isə yandırmalısan. Və bundan başqa sonra İbn Baz rahimullah deyir ki, çalışmaq lazımdır ki, o sehir olunan şeyin yeri tapılsın. Və cəhd göstərmək lazımdır, fikirləşmək lazımdır, harada ola bilər və o tapıldıqdan sonra həmin şey yandırılmalıdır və tələf edilməlidir. Və bunu etdikdə artıq o sehrin təsiri, sehrin təsiri qalxır. Və nəyə görə bu yandırılmalıdır, onu da izah edir. Çünki deyir, sehirbazlar öz xəbis nəfəslərini bu düğünlərin üzərinə salırlar və bu xəbisliklə də onlar cinləri, şeytanları çağırırlar və bu növ insanlara bunun təsiri olur və bunu açdıqdan sonra artıq nə olur, onun sehri də məhv olur, gedir. Və ondan sonra İbn Baz rahimehullah sehri əsas müalicə növlərindən Quran olmasını xatırladır və bunu əgər sehir olunmuş adamın ağlı başındadırsa onun özünün oxuması daha yaxşı olar. Yox deyilsə ona kimsə oxuya bilər və ondan sonra indi həmin o İbn Baz rahimehullahın dediyi tərtiblə həmin ayələri biz xatırladacaq hansı ayələrdir və İbn Baz rahimehullah deyir ki, necə edir, deyir, bunu əlini, ya əlini qoymaqla, onun bir üzünə əlini qoymaqla və oxuduqca onun sinəsinə üfürməklə edirsən və İxlas, Fələq, Fatihə surəsini, Ayətül Kürsünü, Qul huvallahu əhəd, sonra müəvvidatları, yəni iki dənə Qul əudu bi Rabbil Fələq, həmçinin Qul əudu bi Rabbin Nəs bu ayələri oxuyursan və
Bunları oxuduqca bu bundan sonra deyir ki, burada Əl-Əraf surəsinin ayələr, Yunus surəsinin ayələr, həmçinin Taha surəsindən ayələr oxumaq lazımdır. Bunları oxuduqca ya deyir əlini qoyursan hansısa bir üzvünə və ya oxuduqca bunu sinəsinə üfürürsən. Əraf surəsində və uhinə ilə Musa ən əlqi əsaka fə izə hiyə təlqəf mə yəfikun. Biz Musaya vəhy elədik ki, əlindəki əsanı at və atdığı zaman o onların, yəni gətirdikləri o onların atdıqlarını udmağa başladı. Onların o yalançı sehirlərini udmağa başladı və haqq vaqe oldu, üzə çıxdı. O batil isə onların etdikləri isə batil oldu. Fəğoli bu hunəlik oradaca məğlub oldular. Və qaləbu sağirin onlar alçaldılar, rəzil oldular. Və bu ayələr Əl-Əraf surəsində 117-ci, 119-cu ayələrdir. Bunları oxumaq, yəni lazımdır. Bayaq yuxarıda dediklərimizdən əlavə. Ondan sonra növbəti Yunus surəsində də həmin oxşar ayələr var. Və qalə Firavun Etuni bi kulli sahirin alim. Firavun dedi ki, mənə hər bir alim, yəni bilici, sehirbazla gəlin. Və ondan sonra onlar gəldikdən sonra artıq o qıssanı oxuya bilərsiniz. Və həmin Yunus surəsində bu 79-cu, 81-ci ayələrdir. Bunları oxumaq lazımdır. Və həmçinin Taha surəsində də yenə sehirbazların qısası qalu ya Musa imma an tulqa imma an nakuna awwal imma an tulqa imma an nakuna awwal man alqa deyir ki ya sən atırsan ey Musa ya da ki biz birinci atanlardan olacaq və Musa əleyhissalam deyir ki yəni Taha surəsinə gəlir qala bel alqu فإذا حبالهم وعصيهم يخيل إليه من سحرهم أنها تسعى və onların sehirlərindən Musa əleyhissalama elə gəldi ki onların kəndirləri və ağacları o sehrin təsirindən Musa əleyhissalama elə gəldi ki o yerdən yəni hərəkət edir, idan kimi hərəkət edir və Taha surəsində də bu ayələri oxumaq lazımdır. 65-68-ci ayələri oxumaq lazımdır və dediyimiz kimi yəni yekun cəm eləyək bunları. Fatiha surəsini, ayətli kursini, Qul huvallahu əhəd o ayəni, həmçinin Qul əudu bi Rabbil fələq, həmçinin Qul əudu bi Rabbin nəs surələrini daha doğrusu oxumaq lazımdır. Sonra isə Əl-Ənam surəsi, Əl-Əraf surəsindəki dedik ki 117-119-cu ayələri, Yunus surəsində 79-81-ci ayələri, həmçinin Taha surəsində 65-68-ci ayələri oxumaq lazımdır. Və deyir ki, bundan da effektli olur və ondan sonra deyir həmçinin Kəfirun Qul ya eyyuhəl Kəfirun surəsində oxumaq lazımdır əvvəldən axıra qədər. İxlas Fələq Nas surələri bunları deyir 3 dəfə təkrarlamaq məsləhətdir, yaxşıdır. Bunları etdikdən sonra isə şəfa duaları var. Necə ki, deyirsən ki, Allahümmə Rabbən nəs idhəbil bəs. Yəni ki, ey Allahım, insanların Rəbbi olan Allahım, ağrını, xəstəliyi apar. Və şifi əntə əşşafi, nə şifə illə şifə uq. Sən şafi, ey şafi Allahım, şifa ver. Sən şifa verənsən. Sənin şəfandan başqa heç bir şəfa yoxdur. Elə bir şəfa ki, lə yuqadir səqamən, yəni ondan sonra heç bir xəstəlik qoymur. Yəni bu zikr eləmək lazımdır, bunu da 3 dəfə eləmək lazımdır və həmçinin ruqiyə eləmək lazımdır. Ruqiyənin sünnədə varid olmuş bir mətni gətirir. İbn Baz Rahimullah deyir ki, Bismillah ərqiq, Allahın adından səni ruqiyə edirəm. Min kulli şeyin yudik, sənə əziyyət verən hər bir şeydən. Min kulli, min şərri kulli nəfsin o aynin, ayni həsidin Allah yeşvikdir ki, səni hər bir şərdən, hər bir nəfsin şərindən və hər bir həsəd, həsədli gözün şərindən səni Allaha sığındırıram. Yəni, Allaha sığındıram. Yəni, səni Allah yaşvik, sonra Allah sənə şəfa versin.
Yəni bu hər bir şey şərdən, hər bir şəri nəfsin şərindən və hər bir həsədlik gözdən, yəni Allah'a səni tapşıram, yəni bu mənada, yəni Allahdan sənin üçün şəfa istəyirəm bu mənada və sonra desən Allah Allah yaşayır, Allah sənə şəfa versin. Bismillahirrahmanirrahim və Allahın adından səni ruhi edirəm və bunu da 3 dəfə eləmək lazımdır. Bununla da inşallah şəfa hasil olur. Və həmçinin rüqiyələrdən əyyədukə bi kəlimətilləhi təmməti min şərri mə xalaq. Bunu da 3 dəfə deyirsən, rüqiyədir, rüqiyənin növüdür. Deyir, səni Allahın tam olan kəlmələri ilə hər bir yaranmışın şərindən, yəni səni Allaha sığındırıram bu mənada. Yəni Allaha tapşırıram bu mənada, yəni Allaha sığınasan o mənada yəni. Və bunu da 3 dəfə təkrar eləmək lazımdır. Və deyir, bunlar hamısı, İbn Baz Rahimullah deyir ki, bunlar hamısı fayda verən əlaclardandır. Və bu duaları, surələri eləməklə şəfa əldə eləmək olar. Həmçinin deyir, bu surələri, duaları suya eləyib, suya oxumaq və daha sonra isə o suyu sehir olunmuş kəs içərsə və ya yəni o qalanınla da qusul alarsa və qalanınla da qusul alarsa, bu da deyir həmçinin şəfanın səbəblərindəndir. Həmçinin o suya deyir 7 dənə sidr ağacının yaşıl yarpaqlarını doğramaq lazımdır. Və ondan sonra, yəni həmin o dualar oxumuş suya, bunu da deyir 7 dənə sidr yarpağını orada doğrayarsa və onu ora qarışdırarsa və ondan içərsə ya da qusul alarsa, bu da deyir şəfanın, şəfa vasitələrindəndir. Sonra İbn Baz Rahimullah qeyd edir ki, deyir, biz bunu deyir, və qad fəəlnəhu məkətir minən nəs fənəfəhumullahu bidəlikə, deyir ki, biz bunu çox adamla eləmişik və bu bununla da Allah Subhanahu taala deyir çox adama onlara deyir fayda vermişdir, mənfəət verir. Yəni bundan fayda görüblər və bunlar deyir faydalı davalardır və xatırladaq ki İbn Qayyim Rahimullah da buna oxşar, bunlara oxşar şəfa verəcək məsələləri xatırlatmışdı. İnşallah gələcəkdə yaxın müddətdə onsuz da planımızda vardı, niyyətimiz var idi. Onu da Allahın izniylə İbn Baz Rahimullah, İbn Qayyim Rahimullahın sehirdən şəfa yolları barədə yazdığı bir kəlməsini inşallah tərcümə edib paylaşarıq. Allah Subhanahu taala bizi sehirbazların şərindən qorusun və bir də xatırladaq ki, Quran oxumaq, Qurana bağlı olmaq, xüsusilə də Quran əzbərləməyi qardaşlara və bacılara nəsihət edirik. Çünki Quran əzbərləyəndə avtomatik insan onu təkrarlayır, daim, yəni Quran onun dilində olur və insanı Qurana, Quran əzbərləməkdən daha çox bağlayan bir şey yoxdur desə, inşallah yanılmarıq. Çünki insan doğrudan da sidqlə Quran əzbərləməyə başlayanda və onu təkrarlayanda ki, itirməsin, onun dili bütün günü Quran zikirlərindən bağlı olur və səhər axşam zikirlərini eləmək, evdə Bəqərə surəsini oxumaq, yəni Bəqərə surəsini oxumaq bu zaman evə, yəni mələklər gələr və şeytanlar daxil olmaz. Ayətül kürsünü oxumaq, axşam zikirlərini eləmək, səhər zikirlərini eləmək, bunlar hamısı inşallah sehirdən və sehir əhlindən, həsəddən, şeytanlardan, cinlərdən insanları qoruyar. Allah subhanahu taala işte faydalanlardan eləsin. Allah subhanahu taala bizləri bütün şər əhlinin şərindən qorusun. Və sallallahu alə nəbiyinə və aləli və səhbi əcməin və səlləmə təslimin kətirəm. Zəkirəllahu və cələt qulubuhum İnnəməl müminunəl-ləzīnə İzə zəkirəllahu və cələt qulubuhum.